bak, yaşı olansan, dalımca danışırsan. 50 manatımı getirmişsin. Hə, bir. Ah, eşitdi artık, görürsən. 40 manat verilişin axırına kimi 10 manat tapacağım. 50'li yelə bir. Sən bunu götürmə. Mən ona belə xırdalar qoymamışdım. Allah eşitsin. O 500'ü de unut ha. Yok, bütün 50'li idi mən. Yolda mən benzini vermişim, bütün 50'likdə benzin töksün. Sən nə çıxal adamsan? Mən xahiş edirəm, bütün 10 manatımı da qoy üstünə sonra. Təsəvvür elə, mən təsəvvür edirəm, nazilənin halı necə olacaq? Bütün hamı ora gələnlər gəlib benzin pulunu nazilə səfərlidən istəsən. Səndən başqa heç kim rüksülük eləsə. Yox, neyse, neyse, el əsəbləşmişim ki, təsəvvür elə. Çox əsəbi vaxtına düşmüşdü ona görə. Gərgin verişdən çıxmışam, o qədər gərgin əsəbi. Hələ heç mən, sən restoranın yerini mən heç bilmirəm. Hələ toyu, mən toy günü bilmişəm ki, bu hardadır. Təsəvvür elə. Biraz geldi, evde de məni gözlədi. Mən de paltar giyinməmişəm, gözləyirəm Zaur gəlsin, bir yerde seçək, qoymuşam ki. Nənəm sonra bir konuda orada gözlədi. Bir konuda orada, bir bulunda orada işlədi. Mən deyib ki, şaşadırım, mən hazır deyiləm axı. Mən necə hazır deyilsin? Mən yaxşı-yaxşı hazırlaşıram. Daha önce hirsimdə yuxarıda orada qalxmadım. O da gəldi üstünə, sonra gəldim da, benzin də yolda qutardı. Həmin günün sənin... Həmin günümün ən gözəl nöqtəsi sənin toyunda vurdu. Allah kömək. Yəni xoş orada oldu da, ürəyim orada Allah açıldı. Allah kömək. Ora qədər gərgin gəldim, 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 gəldim. Qapıdan içəri girən ürəyim açıldı. Əslində konvertin üstünə yazdığını oxuyanda bunu anlamalıydım da. Yox, paylaşdım, deyana bilmədim ki. Paylaşdım. Paylaşmışdın. İnsanlarda da yumor hissi yoxdur. Elə adamlar var inanı be. Elə bilib ki, doğrudan 50 manat istəyirsən mənim. Mən haqqı istəyirdim. Və verirəm, niyə götürmürsən? 10 manat da qalır. 10 manat da verilişin axırına qədər, qurban olum. Evdə, kimdə, aşağıla pul verin mənə. Nazilə sizə yaxşı baxır, dollarla gəzirsiniz. Ala, oldu 10. Yavaş, yoxsa sən şər xatasan. 30, 40, bu da 50. Xatanı məndən uzaq elə. Səhər səhər olsun. Heç kimin sana işitmə. Gözünü de əlin qaşınmışdı sağ əlin. Valla her yerim qaşındı səhər səhər. Her əlin qaşınmışdı. Pul geldi. Bütün qaşınmışdı. Ama o 500 manat salıb sana toya, onu unut. Yox, onu Allah qoysa sən də indi biz. Onu unut. Toy belədir ki, bir gün sizdə, bir gün bizdə inşallah. Allah təala nəsib eləsin, hər evə nəsib eləsin inşallah.